Özü təqdim eləyin, bura gəlməyinizin səbəbi ilə bağlı danışardır. Özünü təqdim eləyin. Mən Məmmədovun Şəbə Yağıb qızı. Demək, Bakı Şin Zavodunun 2006-cı ildə Bakı Şin Zavoduna səhmlərlə bağlı səhm qoyduq. Biz səhm çəki qoyanda 15% ilə qoyduq. Ondan da sonra zavod rəhbərliyi bizə bildirdi ki, narahat olmayın, gedin. Biz özümüz zavod satılanda xəbər eləyəcəyik. Sonra elə oldu ki, bugün 2022-ci ilin noyabrın 25-inə qədər bizə heç bir məlumat verilmirdi. 25-i noyabrda bizə bir bildiriş gəldi. Bildirişdə bizi zavoda çağırdılar. Zavodda da o idi ki, güya ki biz səhmlərlə bağlı, bununla bağlı müzakirə olunacaqdır, komissiya yaradılacaqdır. Komissiyada yaradılanda komissiyanın tərkibində heç tanımadığımız şəxslər oldu. Ümumiyyətlə, bizə icazə verilmədi ki, danışmağa. Konkret şəkildə özlərinin Əmlak Komitəsinin şöbə müdürü kimi Elnur adlı şəxs təqdim elədi ki, bəs sizin zavod, zavoda səhmin 98% ücretidir. Siz 2% və sizə 2% ilə səhm çəki veriləcəkdir. Hələ o da dəqiq bilinmir. Ondan da sonra sizin burada razılığınız da əhəmiyyət kəsb eləməyəcək, yəni sorulmayacaqdır. Ondan sonra bizə itirazımızı bildirəndə və çəkiliş aparanda bunlar artıq ot başına oturdular, getdilər. Qeyd edim ki, mən sizə ki, hal-hazırda bununla bağlı biz prezident aparatına, ondan sonra Mehriban xanıma, baş prokuror Kamran Əliyevə, korrupsiyaya bağlı mübarizə idarəsinə Nazim Rəcəbova biz müraciət elədik. Hal-hazırda heç bir məlumatımız, xəbərimiz yoxdur. Demək belə deyək, açıq-aşkar 2006-cı ildən səhmdarların haqqını Əmlak Komitəsinin müavini Elçin Yusufov və zavod rəhbərliyi hal-hazırda bir dəqiqə maxinasiya ilə məşğuldurlar. Onlar zavodu gizlincə, zavod işçilərinin xəbəri olmadan zavodu gizlincə satıblar. İstər Əlvan Metal kimin, istər başqa bir vasitə kimin satıblar. Hal-hazırda bunlardan səhmdarların heç birinin xəbəri yoxdur. Hal-hazırda bu dəqiqənin özü de bizim zavod, Bakışın zavodu Ulduz metrosunun üstündə 18 hektar ərazidə yerləşir. Hələ o vaxtı 2006-cı ildə əsas mərkəzimiz odur ki, bizim açıq-aşkar bizim çəklərimizi belə deyə də səhmdarlıqdan məhrum edirlər. Hal-hazırda bunlar Əlibir olublar, Əmlak Komitəsi, Elçin Yusufov, ondan sonra Kərim, Vüqar Kərimov, BMC zavodunun direktoru. Hal-hazırda onlar Əlibir olublar, zavodu deyirlər, makinasiyayla məşğuldurlar, zavod rəhbərliyinə bərabər. Səhmdarlara da, heç birinə də nə dividend verilir, nə heç bir şey verilmir. Onlara görə də xahiş edirəm, korrupsiya idarəsi, rəisi, müraciət edirəm, köməkli eləsin bizə. Bu şəxslər sırf makinasiyayla, quldurluqla məşğuldurlar. Çox xahiş edirəm, bizi qəbul eləsinlər, bizim dərdimizə. Mən sizə bir sual verim. Bu adı çəkilən zavodun ümumiyyətlə, maya dəyəri nə qədər olub? Ümumiyyətlə, ona qoyulan maya dəyəri 98 milyard olubdur. 98 milyard olubdur. 92. 92 milyard olubdur o zavodun qiyməti. Köhnə pulundan. İndi mənə bu şəxslə danışdın. Bakışın zavodunun fəhləsi Azərkin Açıq Səhmdar Cəmiyyətinin üzvü Abdullayev Yaşar Cəlaloğlu 40 ildir fəhləsi olduğumuz Bakışın zavodu 31 may 2002 ildən Azərkin Açıq Səhmdar Cəmiyyətinə çevrilmişdir. Bu vaxtı özəlləşdirmə çeklərimizi qoymuşuq zavoda. Zavodda bizə verilməli olan 15% oğurluqlar
49% bizə verilməli olan əmlakımızın 92 milyard manatlıq əmlakımızı talayıb aparıblar, zavodu Xrasimoya çevirirlər sözün əsl mənasında. Bizə gəlirləri, çıxarları haqqında heç bir məlumat verilməyib, bizim müraciətlərimiz, şikayətlərimiz baxılmır. Biz üzümüzü tuturuq cənab prezidentə ki, bizə kömək eləsin. Bizim bütün hüquqlarımız Bakışın zavodunda, Azərşin Açıq Səhmdar Cəmiyyətində, Əmlak Məsələləri Dövlət Komitəsində, İqtisadiyyat Nazirliyində, İqtisadi İnkişaf Nazirliyində, hər yerdə bizim hüquqlarımız pozulmaqdadır. Biz mahinasiyanın, korrupsiyanın qurbanı olmuş, ən dalda qalmış təbəqəyik ki, bizə düğünləri cənab prezidentdən başqa heç müdaxiləsi olmadan heç kim bizə kömək eləməyəcəkdir. Hə, xahiş edirik bizim səhmlərimizi, özəlləşdirmə çeklərimizi, əmlak payımızı, əmək haqlarımız da orada yığılıb qalıbdır, əmlak payımızı, ev növbəmizdir, nəyimiz var, bizi dövlətdən, cəmiyyətdən, dünyadan təcrid edirlər. Hal-hazırda zavod fəaliyyət göstərilmi və yaxud da orada icarədarlar varmı? Hal-hazırda zavod fəaliyyət göstərir, zavodun kifayət qədər 40 hektara qədər torpağını satıb mənimsəyib deyiblər, 50%-dən çoxunu, 92 milyard manatlıq əmlakımızı oğurublar, zavoddan bizə heç bir nə vermirlər, heç nə. Hə, arendatorlar da var, arendanı gizləyirlər oradan, 80%-dən 100% gizləyirlər. Necə ki, Şəmkirdə bazarı, milyonlarla qiymət olan bazarı 140 manata, 150 manata oğluna, qızına satan həmən şey Bakışın zavodunda 20 ildir getməkdədir. Həmin zavodda əvvəllər, yəni vəzifədə işləmiş şəxslərdən varmı burada? Yox. Var, var. Mən Qəribov Şirdad, Hümbətoğlu, 1961-ci ildə Çin zavodunda işləmişəm. 17 yaşından orada işə başlamışam. Hal-hazırda 2002-ci ildə mənim özəlləşdirmə çəkimin 4 dənə vermişəm. Onun qiyməti, bir dənə yarpağının qiyməti 10.000 manat idi. Köhnə pulla 10.000 manat. İndi noyabr ayının 2022-ci ildə noyabr ayının 25-də çağırdılar zavoda məktubla. Çağırdılar ki, bəs sizin səhmlərinizi biz baxırıq. Orada Elnur adında yoldaş iclas apardı açıq havada. Hə, səsə qoydun, təftiş komissiyası seçdilər, nə seçdilər, hamısı özləri seçdi, özləri də əl qaldırdılar. Biz ona etiraz elədik. O dedi ki, sizin çeklərin qiyməti 4% sizindir, 96%-dan mənimdir. Biz ona razılaşmadıq. Onu deyim ki, zavodun deməli ağır texnika olduğuna görə 150 min tonla dəmiri satılıb. Bu dəqiqə zavodda 2 dənə beton zavod işləyir. Hər bir beton zavodun qabaq 400 manat idi maşının biri. İndi 1200 manata beton satılır. Zavodun çeklər dağılıb, onların yerində bulaq tikilib. Sonra arendaya verilib. Bu arendadan sizə hər hansı bir səhmdar kimi sizə dividend gəlirmi? Heç bir gəlir verilmir. Heç bir gəlir yox. 2004-cü ildə orada sökülüb satılıb. Mən də xammal hazırlıq sexinin orada rəisi işləmişəm 14 il. Əvvəl 10 il fəhlə işləmişəm. Məndə ilkin olan məlumata görə bizdə orada vulkanizasiya və zuborka sexi deyirdik də o vaxt. Həmin sexlərin yeri 10 ildən çoxdur. 10 ildən çoxdur orada beton zavod tikilir. Beton zavod. İlkin məlumata görə deyirlər ki, çox yuxarı qiymətlə arendiyə müqavilə bağlıb, amma cüzi qiymətlə ötürülür yuxarı orqanlara da, İqtisadi İnkişaf Nazirliyinə. Həmin o çatan arendadan ən azından bizə oradan pay düşməlidir. Yəni tutaq ki, zavodun yeri satılmayıb, hələ şeyləməyib, işlənilib. Zavodun ərazisində əgər məsələn jurnalistiniz gedib orada maraqlana da bilərsiniz, içəri keçə də bilərsiniz. Zavodun ərazisi 18 hektar olub. Bəli, onun çox hissəsi bəlkə də 80% verilir arendiyə. Verilir icarə, pul alırlar. Ondan heç birimizin xəbərimiz yoxdur. Ən azından ondan bizə pay düşməli. Ən azından. Bu 20 ildən biraz da az olaraq o verilirsə, ondan bizə pay düşməli. O nöqtəyə nəzərdən də xahiş edirik siz jurnalistlər, bizim hüquqlarımız tapdalanıb deyil. Bizə sizin köməkləyiniz çoxdur. O bağlı qapını, hörmətli prezidentin eşitmədiyi şeyləri çatdırırlar ona. Onun da xəbəri olsun. Biz bugünkü gün xalq olaraq ona arxalanırıq.
İndi bura gəlməyə də məqsədiniz nədir? Sizi qəbul edəcəkmi? Qəbul edirlər. Kim qəbul edəcək? Dedilər mi? Bilmirəm, nə bilmirəm. Deyir, keçin səni, deyir, dərdinizi deyir. Xeyr, bizi qəbul eləsin, dərdimizi bilsinlər. Görək biz nədən ibarəti dərdimiz. Boş-boşuna gəlib durmamışım ki biz burada. Bundan əvvəl haralara müraciət edilmişsiniz və neçə nəfər müraciət edib? 2006-cı ildən Yaşar deyilən o adam çox yerə müraciət eləmişsiniz. Təsəbbü elə, İqtisadi İnkişaf Nazirliyinə müraciət olunub. İqtisadi İnkişaf Nazirliyi məktub yazıb göndəribdir. İqtisadi İnkişaf Nazirliyi göndərib Əmlak Komitəsinə, bir surətin baş prokurorluğuna göndərib, özü altta da yazıb ki, baş prokurorluğa məlumat verəsiniz. Kimə ələ salırsınız? Kimə ələ salırsınız? Sən özündən, öz əlindən, öz yaxa prokurorun əlinə verirsən. Bəs nə təmatı bu qədər doladınız? Nə təhlə, başqaları kimi gedə özümüzü yandıra pəkək gəldibizə baxılsın. Elə şey olur. Belə də cəmatı ələ salarlar. Sən götürsən, mən yazırsan ki, burada gecəkdir. Nə yazıb, onu oxuyarsınız ama. Əmlak Komitəsinə müraciət olunub. Əmlak Komitəsi gör, özü, İqtisadi İnkişaf Nazirliyi götürüb Əmlak Komitəsinə yazıb. Bir sürətini prokurorluğa yazıb. Bir sürətində müraciət edən bizə yazıbdır ki, sizin məktubunuz İqtisadi İnkişaf Nazirliyində baxılmışdır. Ərzədə qeyd olunan məsələlər bizə aid, əmlakın idarə edilməsi üzrə Dövlət Komitəsinin səlahiyyətindən aid olduğuna görə məktubu sizə göndərir. İqtisadi İnkişaf Nazirliyi Əmlak Komitəsinə göndərir. Bir kopyasını da göndərib baş prokurorluğa. Sən kimi tülkünü dovşanın əli ilə tutursan? Siz kimi ələ salırsınız? Sən özün özəlinlə gedirsən, yaxabirsən prokurorluğa, bəsdə cəmaatı ələ saldınız. Biz nə tələb edirik? Biz haqqınızı tələb edirik. Ən ağır zavodda biz işlədik, zəhərli zavodda işlədik. Belə şey olur. Qarşın nəmiş kədimizə baxırsın. Qoy tələbimiz prezident, eşit, İqtisadi İnkişaf Nazirliyi, Əmlak Komitəsi. Vüqar Kərimov, Elçin Yusufov, Əlbir oğlu sırf makinasiya ilə məşğuldular. Mənim qardaşım, biz onlar burada... Oradan zərərli şeyhlər də olub. Oradan indi düzəkli pensiyaya çıxanlar varmı? Əlbəttə çıxır. Var. Əvvəl yoxdur. Mənim özümü, mən üzr istəyirəm. Mənim elə özüm bir dənə faktı deyim sizə. Mən 52 yaşında çıxmalı idim. Bizdə zərərli, 10 il, 8 ay zərərli olmalıdır. 20 il də sənin stajın olmalıdır. Mən 52 yaşım olanda getdim Suraxanı sosiala. Mənə dedilər ki, prezidentin qərarı var ki, 52-ni eliblər 57. Bu yaxınlarda dekabrın 7-si 57-ni gözlədi. Mən getdim dost xidmətinə. Mənə dost xidməti nümayəndəsi qayıtdı ki, dayı səni alladıqlar. Sən 52 yaşından çıxmalısan pensiyaya. Mənim sənədlərimi qəbul elədilər. İndi görək bir aya nə deyəcəklər. Mənim 19 il 9 ay zərəri sexdə işləmişəm. Ən birinci kateqoriya olan zərəri sexdə. Bir dişim ağarıb, bir gözüm. Elə sexdə işləmişəm. Və 23 ildə mənim stajım var. İndi görək hələ bu indi sosial nə cavab verəcək? Bir də qardaşım, yəni bizim burada bu 15-20 nəfər olmağımıza baxmayaraq, biz 520 səhmdar adımdan danışırıq. İndi çoxu eşitməyib, gəlməyib. Allah qoysa gələcəkdə hansı qapıları ki biz döyəcək, o səhmlərin hüquqları tapdalanıb da. Siz jurnalistlərin köməyi ilə yuxarılara xahiş edirəm, çatdırır. Sonu budur. Ev növbəsindən Nurzan deyir, ev verən mənim. Kim zavodun adamları adam deyil. İnsanlıqda məhrum olunub. Nəyə gedirsən deyil, sizə aidiyyatı heç də yoxdur. Prezidentə heç də sərəncam vermir. Niyə prezident sərəncam vermir? Güzəsiz şəhərlə prezident sərəncam vermir. İndi ay, bizi görə içəridə kimlərdir, yaşar, orada bizlərdə kimlərdir. Bir dənə yerdə yadından çıxdı. Qaradağ rayonunun... Yaşarla gedin. Qaradağ rayonunun sahil qəsəbəsindən o dərin özürlər zavodunun qarşısında bir dənə bizim çeximiz də var idi. Orada demək yüksək səviyyəli işləyən skarasnoy maşınlar quraşdırılmışdı ki, orada rezin buraxılsın. Bax, orada satılıb. O abarıldı nə var ki, ağır texnikalar. Onlar da gətirib, doğranıb, metallon kimi orada satılıb. Yəni, o da zavodun balansındadır. O teritoriyası da, eləncə də, o indi orada şişət qablar şey buraxılır. Həmin o da Şin zavoduna daxildir. İdari, bizim Şin zavodun teritoriya, hə, bu daxildir. Mən qardaşım, bir də, qoy xanım da işsin. Bu dəqiqə, bu üzə faktdır da, bizi 25 noyabr ora gedəndə, bizi çağıranda. Bizi gör nə qədər, yəni 520 nəfər alçatdılar.
Hamımız növbəyə durmuşduk ki, gəlin, hə, qeydiyyatdan keçin, gəlin, qeydiyyatdan keçin. 30 nəfər keçəndən sonra qayıtki lazım deyilsiniz. Sonra qayıdır, həmin İqtisadi İnkişaf Nazirindən gələn nümayəndə deyir ki, 30 nəfər bizə bəs elədi ki, siz razısınız 2%-ə. Bax, o ələ salmaqdır. Və plus, bugünkü gün, elə xahiş eləmək, əgər bizim bu, bizdə bir yalan bir danışırıqsa, bugünkü gedə bilərsiniz, həmin Azərşin, əvvəl Şin Zabod olub da. Bu problem, yəni, böyründə qaraj var. Haradasa bir hektara yaxın ərazi ucə satılıb. Ucə satılıbdır. Oranın hansısa və səhimdanın xəbəri olmadan nətər satılıb. Ən azından bizim gəlib nəyəsə biz də qol çəkməliyik. Orada hüququmuz var. Ona görə gedib yoxlar, orada beton zavod tikilib, arendiyə verilib. Valla ilkin məlumata görə ara söhbəti deyil, amma belə bizdə olan ilkin məlumata görə hər ay 20 min oradan pul alınır, amma dövlətə bəlkə də gizlədir, razı ödənilir. Bu da araşdırılsın. Çünki o boyda orada beton zavod tikilibsə, orada aparıb hansısa ucuz qiymətə şey verməzlər. Ona görə deyirəm, siz jurnalistlərdən xahiş edirik, yəni bura 15-20 nəfər gəlmişik, amma bilin ki, 520 nəfərin xəbəri yox idi oradan. İndi hamısı da hara lazım olsa o qapını döyəcək, yəni bizim hüquqlarımız tapdalanır. Bizim bir dənə səsimizi Faruq Hörmətli Prezidentə, lazımlı şəxslərə, əgər cinayət tərkibi varsa, orada sökülüb satılıbsa, o yoxlanılsın, korrupsiya idarəsi qoy baxsın ona. Bilinsin ki, bəli, yəni faktlardır da bu. Yəni qaçılmayıb zavod yerində, bəlkə də onun tərkibində. Mən bu yaxınlarda getmişdim, inanırsan ki, bu adam getdim, ürəyim ağrıdı. Bütün hər yeri söküblər, dağıdıqlar, arendiyə veriblər, kimi gətirib, stayank eləyib, kimi nə... Onlardan pul alırlar. Və 20 ildə əgər almışsınızsa, heç olmasa oradan çatan o arendadan çatmalıdır axı bizə. Bizə çatmalıdır. Ən azından o nöqtəyə nəzərdən sizdən xahiş edirik. Yəni belə bir şeyləri işıqlandırasınız, yuxarı çatdırasınız. Qoy heç olmasa yuxarı orqanlar, möhtərəm prezidentimizin bu işlərdən xəbəri olsun. Xahiş edirlər, bax bu qədər. İndi kimin də sözü başlar? Siz müraciət edilməsinə deyirlər, məsələn, qarşı şeylərə. Biz bir il bura bir dəfədir yəni.